Gəncə Ağır Cinayətlər Məhkəməsində Əlvan müəllim dedi ki, bir çox hökmə şahid ifadələr salınmayıb, təhrif olmuş, ona da salınıb. Əgər audio yazı varsa onu niyə bizə vermədilər? Bunların hamısı onu göstərir ki, bu məhkəmə ilə bizim artıq belə bir sistem, məhkəmə sistemində, birinci instansiya məhkəməsi, ikinci instansiya məhkəməsi, fərqi yoxdur, apellyasiya məhkəməsi həmin məhkəmə idi. Bunları biz ala bilmirsə bu həqiqətləri göstərmək üçün bugünkü məhkəmənin sabahları hər hansı bir protokolda səhv yazılıb yazılmamasını və biz onu əlimizə əldə edə bilməyəcəyik. Biz bunu belə düşünürük. Və ona görə düşünürdük ki, əgər həqiqətən də təsəvvür edin, necə vəziyyətə qalmışıqsa. Cinayətkar elan olunan insan və onun vəkilləri tələb edir ki, video çəkiliş olsun, hər şey şəffaf olan cəmiyyətə göstərilsin. Amma prokurorluq, məhkəmə və zərər çəkənin atası deyir ki, mən istəmirəm video olsun. Bu nə demək? Haqlısınızsa, göstərin, cəmiyyət də tərəddüd içindədir. Göstərin ki, həqiqətən də bu insan cinayətkardır. Baxın, görürsünüz, faktları qoyur ortaya, qoya bilmirik. Bu o deməkdir. Və buna görə məcbur olaraq nə edir? Şahid ifadələrinin təhrif olunmuş olmalı yazır. Bunu deməyə artıq faktlar onu göstərir. Bunun başqa yol yoxdur. Siz təsəvvür edin ki, baxın, anten məlumatlar, cinayət işincisində anten məlumatlar var. Burada vacib şahid ifadələrinin ifadəsilə özünün anten məlumatı düşmür. Demək bu yalan danışır. Ağır Cinayətlər Məhkəməsi bunu tədqiq etmədi. Niyə? Əgər həqiqətdirsə, sən inanırsansa ki, bu cinayət dürüstlükdür, sən də çıxart deyilən ki, bax, düzdür. Əsaslandırsın ki, sən niyə öyle danışmışsan və danışıqlarını düşüb anten dairəsində? Sən aşağı üstü kəndin olmuşsan, Dondarquş kəndində deyil, öyle bir çox şübhəli insanlar aşağı üstü kəndində olur. Aşağı üstdə nə baş veribsə, aşağı üstdən bizim kəndin arasında 2 dənə kənd var. Qazılı kəndi var, başqa kənd. Bəli, bu kəndlər var. Nə məcburdur ki, bu izah eləsinlər, bu insan telefonla danışır. Deyə bilər, telefon məndə olmayıb, amma danışıqlar var həmin vaxtlarda və aşağı üstü kəndində olur. Bu necə əsaslandıra bilər və bundan qaça bilmədikləri üçün nə edirlər? Məhkəmədə tədqiq olunmur. Bu da açıq şəkildə görsənir ki, həqiqətlər üzə çıxacaq burada da. Bilirsiniz, oyunlar burada gedir. Burada imkanlı, yəni vəzifə baxımından deyirəm, imkanlı insanların burada əlinin göstəriciləri odur ki, bəli, 6-cı məhkəmədən sonra da bütün cəmiyyətdə insanlar da bildik ki, bu ədalətsizlikdir. Və sonda nə oldu? İlkinin o 6 yanvar 2020-ci il 3 il yarım bundan qabaq çəkilmiş videosunu məqsədli şəkildə 3 hissəli paylayaraq insanlara çatdırmağa çalışdılar ki, baxın, insan etiraf edir. Baxın, Əlvan müəllim dedim ki, sizin şahidi oldunuz ki, onun bədəndəki işkəncələri göstərdi. Təsdiqi başından dedi ki, mən o videonu sizə verə bilmərəm. Mən orada qonaq idim. Düzdürmü? Bəli. Gəncə Ağır Cinayətlər Məhkəməsi ilkin alçaq tutulmasını tanıdı mı? Tanıdı. Bəli. İlkin 4 gün orada qonaq saxlamışdılar. Məqsəd nə idi? Əlbəttə ki, işkəncə. Bəli, haqlısınız. O video baxanda ilkandan cinayətkarı etiraf edir və cinayəti deyir ki, cinayəti törətməsi barəsində etiraf edir. Amma düşünün, o etiraf deyil artıq. O məcburiyyət qarşısında ona qoyulmuş bir ssenarini danışmağa məcburdur. Bir söz deyim sizə. Ondan sonra biz ilkinin video çəkilişindən bağlı kanal olmuşda yayımlanmışdı. İlkin danışıqlarına insanlar fikir verir. Orada həmin ilkinin videosu çəkilib, meydi yanarkən video çəkilib. Orada səslənir orada. İlkin öz ləhcəsi ilə, Tovuz ləhcəsi ilə danışır ki, aya çölə çıxdım, gördüm orada yanğın yanır. Yaxınlaşdım. Necə olur ki, bu sərbəst danışanlar ləhcəsindən danışır. Amma götürür məhkəmə qarşısında etiraf edəndə. Bu artıq kitab bilərdir. Bu bir fakt, iki digər fakt. Onun bədəndəki izləri. Siz ora baxın, ilkinin yuxarıki evdə danışarkən danışa bilməməsi. Və qızın başını sığalladım, dedim, qızım sən qal burada. Qızı dedi ki, yox, qala bilmərəm, əmim. Müstəntiq görür ki, artıq bu danışa bilmir artıq. Bilmir, bunu artıq proqramdan çıxır. Nə edir? Yaxınlaşır, ilkinə bir dənə təzyiq göstərir. Həmin polis, bir dənə orada insanlar baxsın, polis əyilib, müstəntiqə baxır, görəm ilkinə nə edir bu? O da düşür.